Qarabağda aparılan axtarışlar nəticəsində daha 7 erməni hərbiçinin cəsədinin qalıqları tapılıb. Bu barədə erməni mətbuatı məlumat yayıb. Qeyd edilib ki, ümumilikdə Qarabağ ərazisində 1145 erməni hərbiçinin cəsədi aşkarlanıb. Hazırda Xocavənd, Füzuli və Hadrut ətrafında axtarış işləri davam etdirilir. Koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə Bakı-Quba, Bakı-Şamaxı, Bakı-Qazax yollarında quraşdırılmış xüsusi karantin postlarında Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları və polis əməkdaşları tərəfindən nəzarət tədbirləri həyata keçirilir. 2021-ci il yanvarın 1-də həmin postlardan müvafiq qaydada icazə almadan keçməyə cəhd göstərən ümumilikdə 1050 nəqliyyat vasitəsi müəyyən olunub. Onlardan 530-u Bakı istiqamətinə, 520 nəqliyyat vasitəsi isə regionlara geri qaytarılıb. Yanvarın 2-sində Müdafiə Nazirliyinin bir qrup zabiti, Vətən müharibəsinin iştirakçıları, eləcə də Milli Qəhrəmanın ailə üzvləri Azərbaycanın Milli Qəhrəmanı General-Mayor Polad Həşimovun məzarını ziyarət edib. Anın mərasimində əməkdar incəsənət xadimi Polkovnik Abdullah Qurbani Milli Qəhrəmanın həyat və döyüş yolu haqqında ətraflı məlumat verib.